Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizə sabaha iyulun 30-una olan hava proqnozunu təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz olacağı gözlənilir. Cənub-qərb küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-23 dərəcə isti, gündüz 28-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan 754 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 40-50%, gündüz 65-75% olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çağacağı ehtimalı var. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 17-21 dərəcə isti, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 16-21 dərəcə isti olacaq. Hava məlumatı ilə tanış olduq, hörmətli tamaşaçılar. Bu dəyişkən havalarda özünüzü qorumağı unutmayın. Görüşənə dək.